İzzeti Celal təqdim edir. İlahi, insanlardan şikayətim var. Dünya o sözü ilə yarandı. İnsan pak gözü ilə yarandı. Zənan öküz, öküzü ilə yarandı. Dərk eyləyin, dediyimdə ibrətim var. Dedilər möhürsüz namaz qılırıq. Namazım gözəldi, Allaha sarılırıq. Fərqimizi deyəcəm, burada ayrılırıq. Muhammed kimi həzrətim var. Azan çağırır namaza insanı. Allah deyir, danışmayın yalanı. Mənsumlar buyurur, atmayın böhtanı. Vahiməli günün qiyaməti var. Adəməz şeytan səcdə eyləmədi. Təkəbbürlüyü var idi, dərdini söyləmədi. Allah lənət eyləsin, sözünü dərk eyləmədi. Torpağın səcdəsinə sədaqətim var. Ey namazsız, namazə gəl. Quran ayəti ilə avazə gəl. Tövbə et, dəstəmaza gəl. Namaz qılanlara hörmətim var. Ey ateistlər, dərk eyləyə bilmədiniz. Lənəti şeytanı tərk eyləyə bilmədiniz. Dediklərimizi ərk eyləyə bilmədiniz. Yadda saxlayın, sizə nifrətim var. Allah insanlardan şikayətim var.